Rusiyada yaşayan azərbaycanlılar ölkənin baş prokuroru Y. Krasnova müraciət ediblər. Diasporla iş üzrə Dövlət Komitəsindən verilən məlumata görə, müraciətdə 28 may 2021-ci il tarixindən Navasivirsk vilayətinin Maşkov rayonunda baş verən fəcəli hadisə zamanı vətəndaş Vəkil Abdullayevin dövlət yol polisi əməkdaşı Aleksandr Qusiv tərəfindən qətli etrildiyinə diqqət çəkilib. Hazırda kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə geniş müzakirələrinin aparıldığı, bəzi bədnam insanların məsuliyyətsiz açıqlamalarının, xüsusilə də Raşin Today telekanalının əməkdaşı, Rusiya Federasiyası İqtisadi Palatasının üzvü Maria Butinanın qətli törədən dövlət yol polisi əməkdaşının hərəkətlərini təqdir etməsi barədə fikrinin ölkədə vəziyyətin gərginləşməsinə gətirib çıxara biləcəyi mübahisələr doğurduğu bildirilib. Maria Butinanın təxribat xarakterli açıqlamasının cinayət işinin hər tərəfli, tam və obyektiv araşdırılmasına mane nə ola biləcəyini qeyd edən soydaşlarımız, baş prokuroru Mariya Butina ilə əlaqədar müvafiq tədbirlərin görülməsinə və vətəndaş Vəkil Abdullayevin qətli ilə bağlı cinayət işinin istintaqını şəxsi nəzarətinə götürməyə çağırıblar.